Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Nihayet ki, bugün gözlənilən görüş baş verdi. İlham Əliyev ve Vladimir Putin Soçi şəhərində görüşdülər. Görüşün mediaya açıq hissəsində Prezident İlham Əliyev Rusiya sülhməramlı fəaliyyətinin son bir ildəki fəaliyyəti dövründə ciddi insident qarşı durma qeyd olmadığını bildirib. O, bu məsələdə Putinə şəxsi roluna görə eyni zamanda Rusiya sülhməramlarına Qarabağda sülhün qorunmasındakı roluna görə təşəkkür edib və bildirib ki, gələn il bu işlər davam etdiriləcək və yaxşı nəticələr əldə olunacaq. Prezident İlham Əliyevin bu sözlərinin qarşılığı olaraq Vladimir Putin isə bildirib ki, problemlər, insidentlər baş verir və təəssüf ki, qurbanlar da verilir. Daha sonra Putin əlavə edib ki, elə məhz bu problemləri aydınlaşdırmaq və vəziyyətin sakitləşməsi, regionun inkişafı üçün nə edildiyini, nə etmək lazım gəldiyini müzakirə etmək üçün yığışmışıq. Vladimir Putin eyni zamanda Azərbaycanda rus dilinin inkişafına görə xüsusi təşəkkür edib. Belə ki, Azərbaycanda məktəblilərin 34% bu və ya digər şəkildə rus dilində təhsil alır. O, bu göstəriciyə görə Prezident İlham Əliyevə təşəkkür edib və əlavə edib ki, bu Azərbaycan rəhbərliyinin və Azərbaycan xalqının sıx münasibətlər saxlamaq istəyinin göstəricisidir. Üç tərəfli görüşdən sonra Vladimir Putin Təhlükəsizlik Şurasının daimi üzvləri ilə müşavirə keçirəcək. Rusiya Xarici İşlər Nazirliyi üç tərəfli görüşdən gözləntilərini açıqlayıb. Rusiya Xarici İşlər Nazirinin müavini Andrey Rodenko bildirib ki, onlar bu görüşdə Rusiya, Azərbaycan və Ermənistan liderlərinin Bakı ilə İrəvan arasında münasibətlərin normallaşması üçün perspektivli istiqamətlər müəyyənləşəcək. Rodenko bildirib ki, onların gözləntiləri Cənubi Qafqazda sülh və sabitliyin təmin olması ilə bağlıdır. Görüş 2020-ci il noyabrın 10-da imzalanmışdır. Ateşkəs sazişinin nəticələrinə yekun vurmaq, sülh prosesinin irəliləməsi üçün nələrin edildiyini və bundan sonra nələrin edilə biləcəyini görmək məqsədi daşıyır. O həmçinin bildirib ki, görüşün əsas məqsədlərindən biri də sərhədlərin müəyyənləşdirilməsi ilə bağlıdır. Ötən gün Nikol Paşinyan Zəngəzurun icra orqanlarının rəhbərləri ilə görüşüb. Rapor qəzetinin verdiyi məlumata görə Nikol Paşinyan bu görüşdə olduqca maraqlı etiraflar səsləndirib. O, Qarabağın Azərbaycanın olduğunu və görüşdə iştirak edənlərin bu fikri qəbul etmələrini istəyib. Paşinyan deyib ki, 30 il ərzində bizi aldadıblar. Məhz ona görə də bu məsələnin sonu müharibə ilə bitib. Qarabağ Azərbaycanındır deyə o fikrini tamamlayıb. Lakin erməni cəmiyyətini təcrübə boğan bir başqa məsələ Nikol Paşinyanın Zəngəzur dəhlizi ilə bağlı səsləndirdiyi fikirlər olub. O deyib ki, faktiki olaraq Ermənistanın Zəngəzur dəhlizinin açılmasına əngəl olacaq gücü yoxdur. Azərbaycana, Naxçıvana gediş-gəliş üçün yol verməyə məcburdular. Əgər bunu etməsələr, Azərbaycan Prezidenti İlham Əliyev bu məsələni hərb yolu ilə həll edəcək deyə Paşinyan bildirib. Daha sonra o əlavə edib ki, əgər müharibə olarsa, onların müqavimət göstərəcək resursları yoxdur. Azərbaycan bir hərbiçi və bir mülkü şəxsi Ermənistan tərəfinə təhvil verib. Bu barədə Azərbaycan Respublikasının əsir və itkin düşmüş, girov götürülmüş vətəndaşlarla əlaqədar dövlət komissiyası məlumat yayıb. Komissiyanın yaydığı məlumatda deyilir ki, Azərbaycan Respublikası humanizm prinsiplərini növbəti dəfə əsas tutaraq 26 noyabr 2021-ci il tarixində 2 nəfər erməni əsirli şəxsi Ermənistan tərəfinə təhvil verib. Sözü gedən şəxslər
hadisələrdən biri 16 noyabr 2021-ci il tarixdə Ermənistanın təxribatları nəticəsində dövlət sərhədində baş vermiş döyüş əməliyyatları zamanı yaralı vəziyyətdə saxlanılan 1993-cü il təvəllüdlü Aramyan Ayr Jirayevicdir. Bu müddət ərzində ona tibbi yardım göstərilərək müalicəsi təşkil edilib. Təhvil verilən digər şəxs isə 2000-ci il təvəllüdlü Musa Elyan Mihran Ernest Ağdam rayonu istiqamətində Azərbaycan hərbi qulluqçularının xidmət etdiyi əraziyə daxil olarkən saxlanılıb. Aparılan ilkin araşdırmalar nəticəsində Musa Elyan Mihranın mülki şəxs olduğu və yolu azaraq Azərbaycan hərbi qulluqçularının xidmət apardığı əraziyə daxil olduğu müəyyən edilib deyə Dövlət Komissiyasının məlumatında bildirilib. Noyabrın 26-sında Almanya daha 43 Azərbaycan vətəndaşını ölkədən deportasiya edib. Dövlət Miqrasiya Xidmətinin yaydığı məlumata görə, bu proses Azərbaycan-Avropa İttifaqı arasında icazəsiz yaşayan şəxslərin readmissiyası haqda saziş çərçivəsində yata keçirilib. Deportasiya olunan 43 Azərbaycan vətəndaşları ölkəyə geri qəbul ediliblər. Geri qəbul prosesinin Nazirlər Kabineti yanında operativ qərargahın pandemiya ilə əlaqədar müəyyən etdiyi qaydalar çərçivəsində həyata keçirildiyi qeyd olunub. Qaçqınkomun keçmiş sədri Əli Həsənovun nəvəsi Nail Allahverdiyevin atasının əmlakının üzərinə həbs qoyulub. Buna səbəb isə Nail Allahverdiyevin 2017-ci ildə törətdiyi ağır yol nəqliyyat hadisəsi olub. İki nəfərin ölümünə səbəb olmuş qəza nəticəsində Türkiyə vətəndaşları Songül və Mütalib Teşiş cütlüyü ağır yaralanıblar. Onların hər ikisi iş qabiliyyətlərini itiriblər. Cütlük Nərimanov rayon məhkəməsində Əli Həsənovun kürəkəni Elman Allahverdiyev və ona məxsus olan Gardenia MMC-yə qarşı 1,6 milyon dollarlıq iddia qaldırıblar. Qərardan narazı qalan Allahverdiyevlər isə Bakı Apellyasiya Məhkəməsinə müraciət ediblər, lakin buna baxmayaraq Bakı Apellyasiya Məhkəməsi Elman Allahverdiyevin əmlakının üzərinə həbs qoyulması barədə qərar çıxarıb. Qərara əsasən Allahverdiyevin rəhbərlik etdiyi Gardenia MMC-nin avtomobillərinin özəlləşdirilməsi qadağan olunub. Xatırladaq ki, Songül və Mütalib Teşiş cütlüyü Nail Allahverdiyev həbsdə olarkən məhkəməyə ərizə göndərərək müalicə və digər xərclərinin qarşılandığını bildirərək şikayət etmədiklərini bildirmişlər. Daha sonra isə Allahverdiyevlər üzərlərinə götürdüyü öhdəliklərə əməl etmədikləri üçün Songül və Mütalib Teşiş məhkəməyə yenidən müraciət etmək zorunda qalıblar. Azərbaycan Respublikasının Qeyri-Hökumət Təşkilatlarına Dövlət Dəstəyi Agentliyinin Müşahidə Şurasının üzvü Humanitar Tədqiqatlar Cəmiyyətinin sədri Əvəz Həsənov bugün vəfat edib. Yaxınlarının verdiyi məlumata görə o, ürək tutmasından dünyasını dəyişib. Allah rəhmət eləsin. Və sonda noyabrın 27-sinə gözlənilən hava haqqında məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava dəyişkən buludlu olacaq, arabir tutulacaq, əsasən yağmursuz keçəcəyi gözlənilir. Gecə bəzi yerlərdə yağış yağma ehtimalı var. Mülayim cənub-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 6-8, gündüz 10-14, Bakıda gecə 6-8, gündüz 11-13 dərəcə isti olacaq. Atmosfer təzyiqi 764 mm civə sütunu təşkil edəcək, nisbi rütubət isə 60-70% olacaq. Azərbaycanın rayonlarında da hava əsasən yağmursuz olacaq, lakin gecə bəzi şərq rayonlarında yağış yağma ehtimalı var. Gecə və səhər saatlarında duman olacaq, mülayim qərb küləyi əsəcək. Havanın temperaturu gecə 2-6, gündüz 10-15 dərəcə isti, dağlarda gecə 0-5 dərəcə şaxta, gündüz 2-7 dərəcə isti olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.